Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün mən Masazır qəsəbəsində 51 kvadrat 2 otaqlı evimizlə mən sizi tanış edirəm. Evimizin sağ tərəfində bir otağı, sol tərəfdə bir otağıdır və burada evimizin giriş hissəsində, koridor hissəsində gördüyünüz kimi mətbəx yeri düzəldib. Burada bütün sistem çəkilib hazır vəziyyətdədir. Və sol tərəfdə isə evimizin sanitar qovşağıdır. Onu da göstərdim sizə. Və yer isti polla təchiz olunub, yuxarı asma tavanına təchiz olunub. 51 kvadrat 55 min manata Padmayat qiymətinə evimiz satışa çıxıb. Hörmətli kanalımızdan gördüyünüz kimi gizli işıqlarla, spotlarla, balkondan çıxışıdır. Onu da göstərdim sizə. Mansard beton yuxarısı. İstəyə görə mansard əldə edə bilərsiniz. Yəni alıcının öz istəyəndən asılıdır. Burada qazın şoçka bax gördüyünüz çəkib burada hazırdır. Kombi sistemi bax buradadır. Qazın, onu da göstərdim sizə. Qazın quruluna kim vurulub? Yəni qazı hal-hazırda var. Bir fatura 51 kvadrat 55 min manatlı belə bir gözəl bir mənzilimiz təcil olaraq satışa çıxıb. Masazda mərkəz yolun üzərində yerləşir. Burası evimizin yataq otağıdır. Döşəməsi gördüyünüz kimi bahalı döşəmədir, lamatdır, paskaldır. Deyirəm binaların üzbəüz mənzilimiz yerləşir. Düz mərkəz yolun üzərində yerləşir. Hörmətli kanal izləyicilərimiz, İnşallah evi olmayan insanlar Allah Teala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.